Bu gün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun Neftçala rayon şöbəsinin yeni inzibati binası istifadəyə verilib. Tədbirdə Dövlət Sosial Müdafiə Fondunun direktoru Zakir Babayev, Neftçala rayon icra hakimiyyətinin başçısı İsmail Vəliyev, yerli ictimaiyyətin nümayəndələri iştirak ediblər. Zakir Babayev sosial cəhətdən həssas əhali qruplarının maddi təminatının yaxşılaşdırılmasının Prezident İlham Əliyevin siyasətində mühüm yer tutduğunu vurğulayıb. Bu istiqamətdə əldə edilmiş nailiyyətləri diqqətə çatdıran Zakir Babayev, əmək pensiyalarının, müavinətlərin, təqaüdlərin bu ildə də növbəti dəfə artırıldığını qeyd edib. Fondun departament və rayon şöbələrinin böyük əksəriyyətinin son illərdə yeni inzibati binalarla təmin olunduqlarını bildirib. Onların hər birində əməkdaşlar üçün beynəlxalq standartlara uyğun iş şəraiti yaradılıb. Daha sonra tədbir iştirakçıları binada vətəndaşlara yüksək səviyyədə xidmətin göstərilməsi üçün yaradılan şəraitlə tanış olublar. Bugün həmçinin rayonda inşa edilən 10 fərdi yaşayış evinin sənədləri və açarları Qarabağ müharibəsi əlilləri və şəhid ailələrinə təqdim edilib. İstifadəyə verilən fərdi yaşayış evindən 6-sı Qarabağ müharibəsi əlillərinə, 4-ü isə şəhid ailələrinə təqdim edilib.